Türkiyədə yanğınlar var, meşə yanğınları, amma Azərbaycanın böyük səhifəsi olan blogerlərdə mən hələ o vaxtda görmədim. Həzrət Əli nə deyir? Əgər bir zülmün qarşısını ala bilmirsə, onu hamıya yayın. Türkiyə, Allah sizə səbir versin, Türk qardaşlar, Allah köməyiniz olsun. Yenə deyirəm, Türkiyənin meşələr yanır bizim ürəyimiz. 44 gün ərzində elədiğiniz köməklə heç vaxt yaddan çıxmaz. Allah sizin köməyiniz olsun.